Mən özüm heç bilmirdim. Öz Azərbaycanımızda, Vərziqanda bir dana Çirincan adına kənd vardı ki, cəmaəti tat dilinə danışır ki, dünyanın tanınmamış dillərindən biridir. Bu gözəl məntəqə Təbrizdən fəqət 2 saat yan fasiləsi var. Bir məsirdən o ələ yol topraqlıq oldu. Ona görə Neysanla getdik. 1 saat topraqlıq yol gedəndən sonra döşəmək yerimiz müşəxəs oldu. Döşədiyimiz yerdən də Çirincana hududən 1 rub Neysanla yoldu. Kəndin tarixi baftı var və evlər daşlandı pelleyi halətində. Çox mehriban və qonaqsöyən cəmaəti vardı. Bizi çağırdılar və evlərini göstərdilər. Biz turuna getmişdik, bəli şəxsi maşınla da getmək olar. Kəndin içində də bir dənə ağac var idi ki, deyirdilər bunun qiyməti 400 ildən çoxdur. Kəmp eləməyə də çoxlu yeri vardı. Fəqət yadımızda olsun ki, həttəmən aşqallarımızı yığaq, ta bu gözəl təbiətimiz hifz olsun. Falo yadınızdan çıxmasın, çünki çoxlu yerlər birlikdə tanıyıb və dolanacaq. Mən Sara Bəxşiyəm, görməli yerlər biləcə tanıtdıram və təcrübələrimdən biləcə deyirəm.